Və budur Xankəndi şəhəri, Azərbaycanların dədəbaba yurdu olan Xankəndi şəhəri. Hazırda biz sentyabrın 19-u və 20-si tarixlərində Azərbaycan ordusunun keçirdiyi lokal antiterror tədbirləri zamanı separatçılardan təmizlənən ərazilərdəyik. Məs bu ərazilər sentyabrın 19-u tarixinədək separatçıların nəzarəti altında olub. Amma Azərbaycan ordusu cəmi 24 saat ərzində gördüyünüz bu əraziləri separatçılardan təmizlədi. Follada ağ bayraq qaldırmağa məcbur etdi. Arxamda Xankəndi şəhərini görürsüz. Müşahidələrimiz onu göstərir ki, Ermənlər Xankəndi şəhərində yanğınlar törədirlər. Sənədləri yandırırlar, tarixə abidələri, evləri və digər şeyləri yandırmağa cəhd göstərirlər, yandırırlar. Tüslərdən də müşahidə olunur bular. Həmçinin Ermənlər Sentyabrın 19 və 20 tarixlərində separatçılar daha doğrusu bildirirdilər ki, Azərbaycan ordusu Qəbələ, Xankənddə şəhərində yerləşən mülki infrastrukturları, mülki əhalini atəşa tutub. Lakin biz burdan müşahidələrimizdən görünən odur ki, Azərbaycan ordusu heç bir mülki infrastrukтура zərər yetirməyib. Yalnız hərbi obyektlərə zərbələr endirilib və separatçılar zərərsizləşdirilib. Azərbaycan ordusunun keçirdiyi lokal antiterror tədbirləri zamanı 90-dan çox Yüksəlliyi Azərbaycan ordusunun nəzarəti altına keçdi. Və hazırda Eləxangəndə şəhəri bizim nəzarətimizdədir. Azərbaycan ordusu Azərbaycan hökuməti sülh istəyir. Ermənləri reintegrasiya prosesinə cəlb etmək istəyir və bunun üçün öz tələblərini irəli sürür və separatçılar bu tələblərin bir qismini qarşılayıblar. Yevlax görüşündən də məlum olduq ki, Azərbaycan verdiyi sözlərin hamısını tutur. Separatçılara, erməni əhaliyə Humanitar yardımlar göndərilir, ərzaq məhsulları göndərilir, onların xəstə olan sakinləri Azərbaycan həkimləri tərəfindən müalicə olunurlar. Və budur. Biz Xankəndiyə daha da yaxınıq. Bizim istəyimiz odur ki, biz Xankənddə Xankənddə sakinlərini reintegrasiya prosesinə cəlb edib, zonlarla birgə yaşamı təşkil edək. Azərbaycan müharibə istəmir. Azərbaycan yalnız sülh istəyir və öz ərazilərində suverenliyini tamamilə Fəridpay edib. Mehman Mirzəzadə, Elşad Heydərov, Real TV